Hava isti olduğu için günün son olmasına bakmayarak dəniz sahilində kifayət qədər çox insan var və saatlar irəlidikcə burada insanların sayı azalmır, əksinə artır. Çimirik, zövq alırıq, həm idmandır, həm sağlamlıqdır. Ən çox səhərlər gəlirəm, saat 5 iradələrində, axşamlar da 6-da, 5-də belə. Dəniz suyu bu vaxtı çox xeyirlidir. Daha dəqiq desək, həkimlərin sözlərinə görə saat 5-dən sonra, günün sonuna qədər dənizdə çimərsən, bu insana daha çox fayda verir. Axşam saatlar daha rahat olur. Həm də ki, biraz sərin olur da, suyun da qızan vaxtı olur. Həm istirahət, həm də çimmək. Əsas məsələlərdən biri insanların təhlükəsizliyidir və aidi məsələdir ki, gündüz saatlarında bu insanların təhlükəsizliyinə cavabdeh müəyyən işçilər olur. Bəs axşam saatlarında, hava qaralarkən bu vaxtlarda bu insanları kim qoruyur? Təhlükəsizliyimizi daha çox gücləndirmişik. Spasatelimiz demək olar ki, hava qaralandan saat 10-a qədər orada can güdməyində olur. Dəniz istənilən zaman gözəldir, amma mən bugün bir daha əmin oldum ki, dəniz bu vaxtlar, axşam saatlarında gün batarkən xüsusi, burada çimməyin xüsusi ləzzəti var. Odur ki, hər gün işdən sonra vaxtımıza ayırıb bir saat gəlib burada çimib, istirahat etməyə dəyər. Mürvət Zalikoğlu, Nurlan Əlməmmədov, Space.